Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Türkiyənin TR və kino aktyoru Əli Dəmirəl bugün vəfat edib. Bir az axşam azı istinadən xəbər verir ki, 77 yaşlı aktyor Marmaris'teki xəstəxanada dünyasını dəyişib. Qeyd edək ki, Əli Dəmirəl pneumoniya və böyrək çatışmazlığından əziyyət çəkirdi.